إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Və 34-cü hədisdə Əbu Hüreyrə radiyallahu anhu, anhudan gələn hədisdir, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İzə cələsə beynə şuəbihəl ərbə, thümmə cəhədəhə və cəbəl ğusul. O filafsil muslim və illəm yunzil. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir kişi qadının iki əli və iki ayağı arasında oturarsa, onunla əlaqədə olarsa, artıq ona qusul vacib olar. Və Müslimin ləfsində gəlir ki, hətta məni gəlməsə belə. Hətta məni gəlməsə belə. Və bu hədisdən faydalı olaraq götürülür ki, mücərrəd olaraq kişinin qadınla cima etməsi, məni gəlməsə belə, mücərrəd olaraq cima etməsi, əlaqənin baş verməsi qüsulu vacib edir. Qüsulu vacib edir. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم